Sabahınız xeyir əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, bir daha hər birinizi İksal İnternet Televiziyasının efirindən salamlayıram. Hər zaman olduğu kimi efirdə siyasi baxış verişini izləyirsiniz. Əziz tamaşaçılar, Laçın yolunda keçirilən aksiyanın artıq 8-ci günündəyik. Tələblər dəyişilməz olaraq qalıb, lakin cavab reaksiyası hələ də yoxdur. Bugün mövzu ilə bağlı biz müzakirələr aparacağıq. Eyni zamanda bəzi qüvvələr bu aksiyaya münasibəti ilə bağlı müzakirələrimizi də aparacağıq. Qonağımız isə Milli Məclisin deputatı Müşfiq Məmmədlidir. Müşfiq Məmm, hoş gəlmişsiniz. Hoş gördük sizi studiyamızda. Müşfiq Məmm, öncə də söylədik ki, artıq 8-ci gündəyik ki, aksiya davam edir. Tələblərimiz dəyişilməz olaraq qalır və çox təəssüflər olsun ki, heç bir cavab reaksiyası ilə də biz rastlaşmamışıq. Gedişatı necə qiymətləndirirsiniz? Sizin də fikirləriniz bizim üçün maraqlı olar. Azərbaycan ictimaiyyəti, ekofəallar, QHT nümayəndələri konkret olaraq öz mövqelərini ortaya qoymuşlar. Bu mövqə ondan ibarətdir ki, Qarabağın bütün hissələri, bütün nöqtələri Azərbaycanın suverenliyinin olduğu və Azərbaycanın öz torpağıdır. Buradakı müxtəlif yanaşmalar Azərbaycan dövləti tərəfindən həm də beynəlxalq hüquq normalarına uyğun şəkildə başqa yanaşma qəbul edilmir. Və bizim fəallarımızın, bizim mövqeyimiz ondan ibarətdir ki, Qarabağda görülən bütün işlərdə həm Azərbaycan xalqının mənafiyi, həm də ümumbəşəri mənafiylərə ciddi şəkildə rəayət olunmalıdır. Bu təkcə biz bunu istəyirik deyə qoyulmuş mövqə deyildir. Həm də beynəlxalq hüququn ümumbəşəri bütün postulatların həyata keçirilməsini tələb edir Azərbaycan. Ümumbəşəri dəyərlər nədən ibarətdir? Yaşadığın yerdə, əgər həqiqətən də ora sənin vətənindirsə, sən oranı öz torpağın deyə bəyan edirsənsə, atalarının, babalarının yaşadığı torpaq deyə söylüyürsənsə, bu istənilən etnik qrupa, istənilən millətə aid olan məsələdir. Sən ona şəfqətlə və hörmətlə yanaşmalısan. Amma biz nəyin şahidi oluruq? Babalarının, ulu əcdadlarının bu torpaqda yaşadığını dırnaq içərisində bəyan edən ermənilər o torpağa necə qənim kəsilmişlər, necə amansızcasına rəftar edirlər. İşğal altından azad olunmuş torpaqlardakı gördüyümüz vəziyyət bunun birbaşa sübutudur. İkinci məsələ isə ondan ibarətdir ki, biz konkret olaraq bütün dünyanın tələb etdiyi normaları tələb edirik. Nədən ibarətdir o tələblər? Həyata keçirilən faydalı qazıntıların çıxarılmasında, onun vəhşicəsinə istismar edilməsindəki indiyə qədər olan yanaşmaları bir kənara qoyuruq. Bunun hesabını Azərbaycan dövləti hər kəsdən soruşur və soruşacaq. Amma indiki konkret bir vəziyyətdə o qondarma struktura müəyyən bir rəhbər şəklində göndərilmiş, mən onun rəhbər də deməyə dilim gəlmir, rəhbər şəklində göndərilmiş, müəyyən bir tapşırıqlarla göndərilmiş Vardanyan və onun əlaltılarının özünün maddi və iqtisadi maraqlarının olduğu bir mineral ehtiyatlarımız və hissəsində istismar olunur. Azərbaycanın da tələbi, bizim insanlarımızın tələbi ondan ibarətdir ki, biz bu istismarın monitoringini aparmaq istəyirik. Hər bir yerdə olduğu üçün. Biz meşələrin də monitoringini aparmalıyıq. Bəli, bu bizim konstitusiyamızda var. 39-cu maddəyə əsasən istənilən şəxs, istənilən ərazidə vətəndaş olaraq ekoloji məsələ ilə bağlı araşdırma apara bilər. Araşdırma apara bilər və xüsusən də bunun konkret olaraq qeyri-hökumət təşkilatlarının nümayəndələridir. Və bu, bilirsiniz ki, biz Bakının özündə hətta müəyyən bir qanunsuz ağac kəsimi, qanunsuz bir hansısa bir təbii ehtiyatın qanunsuz istismarı olduqda bizim nümayəndələrin, istər QHT nümayəndə, istər fərdi vətəndaşların reaksiyasını görürük həm sosial şəbəkədə, həm də digər sahədə və dövlətimizin də həmin hissədə çevik reaksiyasını, məsələn, Ekologiya Nazirliyi timsalında, Ekologiya Təbii Sərvətlər Nazirliyi timsalında kəsilmiş cərimələr, müxtəlif sanksiyalar şəklində bunu müşahidə edirik. İndi biz bunu təbii ki, ölkəmizin əzəli və bölünməz tərkib hissəsi olan Qarabağımızda, Şərqi Zəngəzurumuzda da bunu tələb edirik. Ancaq bu tələbə yanaşmanı siyasiləşdirərək, sanki ermənilərə qarşı hansısa bir ayrı seçkilik həyata keçirilir fikirləri ilə dünya ictimaiyyətinin fikri başqa istiqamətlərə, əks istiqamətə yönləndirilməyə çalışılır. İndi burada biz bir qədər də prosesi açsaq, bizim ekofəallar ikinci aksiyadır, yəni ki, ardıcılıqla müşahidə etsək. Bir neçə aksiya zamanı konkret olaraq Şuşa Laçın yoluna enildi və müvafiq şəkildə monitorinq aparıldı və sonraki mərhələdə
ermənilər tərəfindən bu prosesə manisilik törədildi və burada dolayı yolla sülh məramlılarının da bu manisilik prosesində iştirakını biz gördük. Və buna da öz etirazımızı bildirdi və sonradan isə artıq bizim ekofeallar konkret olaraq nizamlı şəkildə bu prosesə öz etirazlarını bildirdilər. Amma bu etirazın bildirmə formasıdır. Bu, hansısa bir yolun bloklanması, hansısa bir yolun kəsilməsi və yaxud humanitar istiqamətdə hansısa əks adımların atılması deyilə bir şey yoxdur. Burada biz nə silahlı qüvvələri görürük, burada hansısa bir güc strukturunu görmürük və burada biz bir dövlət strukturunun nümayəndələrini də görmürük. Amma təbii ki, monitoring apararkən təbii olaraq bu işə məsul olan qurum vardır. O öz monitoringini aparır, elmi, texniki və s. digər monitoring tədbirlərini. Amma insanlar olaraqsa biz həmin fəalları görürük biz orada. İndi o fəallara siz nə deyəcəksiniz ki? Konstitusiyon hüququnu həyata keçirdik. Yük maşınlarının digər nəqliyyatın keçməsində heç bir maniyə yaradılmır və eləcə də istər sülh məramlı qüvvələrə, istərsə də ki, dediyimiz kimi, orada yaşayan erməni etnik qrupundan olan şəxslərə. Çünki mən niyə görə bunu altıncı zərək bu formada ifadə edirəm? Çünki onların içərisində bizi vətəndaşımız olan və bizim vətəndaşlığımızla yaşamaq istəyən şəxslər də vardır. Cənab Prezident də qeyd etdi ki, biz o müxtəlif misiyalarla gəlmiş insanları çıxmaq şərti ilə digər vətəndaşlarımızla Cənab Prezidentin və dövlət strukturlarının müəyyən etdiyi formatda müxtəlif fikir mübadiləsi aparırıq və aparacaq. Bu bəyanatı biz eşitdik. Hər bir Azərbaycan vətəndaşı kimi onlar da eyni hüquq. Bəli, onlarla indi hansı formatda olacaq, necə olacaq, o hansı formatda olacaq, onu müvafiq dövlət strukturları müəyyənləşdirir. Və buna görə də əgər danışıqsa, danışıq. Əgər kompromissə, kompromis. Amma dediyimiz kimi, öz vətəndaşlarımızla, yabancı, müxtəlif fikirlərlə, düşüncələrlə gəlmiş və ara qarışdırmaqla məşğul olan strukturları kənara qoyuruq biz. Və Azərbaycan da bunu bir də bir əlavəsində sübut edir. Özlərinin səhvi ucbatından qaz təchizatında fasilə yaranır və bunu da Azərbaycan sanki hansısa bir, hətta mən bunu bir söz eşitdim onların bu sosial şəbəkədə. Xatırlarsınızsa, Ukraynada Sovet hakimiyyətinin qurulma dövründə aparılmış bir proses var idi, Qaladomor. Bunu Ukrayna millətinə qarşı törədilmiş bir cinayət kimi qiymətləndirib artıq dünya ictimaiyyəti. Ermənilər də sanki hər zaman kimisə yamsılanmağa meyilli olan bir şəxslər kimi onların o üzlənirəq siyasiləri. Mən bir fikir eşitdim, Xaladomor. Yəni, düşünün ki, yəni, hər bir şeyə müxtəlif don geyindirməyə çalışan bir insanlardır. Təbii ki, Azərbaycan xətinizdədirsə, 44 günlük müharibədən sonra qaz təchizatında problem yarananda ermənilərin öz günahı ucbatından, özlərinin yaratdıqları o təxribat nəticəsində Azərbaycan qaz xəttində bərpa etdi və dediyimiz kimi insanlara yanaşmada insan olduğuna görə hörmət prizmasından hər zaman Azərbaycan yanaşır. Bu prosesi bərpa etdi. İstərsə də biz digər bölgələrdə də bunun şahidi olmuşuq. Qonşuluqda olan ölkələrə istər qazın verilməsi, istərsə də digər. İndi Azərbaycan haqlı olaraq belə bir bəyan edir ki, qaz təchizatı ilə əslində Azərbaycan dövləti məşğul olmur onların qaz təchizatı ilə. Qaz təchizatı ilə o funksiyanı özünə Ermənistanın müvafiq bir qurumları götürmüşdür. Əgər Azərbaycan bütün, istər təkcə qaz təchizatından söhbət getmir, digər məsələlərdə də Azərbaycan əgər bu xidməti göstərsə, təbii ki, ermənilər bizim digər vətəndaşlarımızın aldığı xidmətləri yüksək səviyyədə ala bilər. Ancaq siz müxtəlif yanaşmaları edərək, müxtəlif cür özünüzü sanki bir fərqli bir struktur, fərqli bir qurum kimi təqdim edərkən o zaman nəyi edirsinizsə edin. Azərbaycanın mövqeyi bundan ibarətdir. Sanki indi bunu bir Vardanyan müxtəlif bəyanatlar şəklində özünün bir qəhrəmanlığı kimi qəbul edir. Ancaq təbii ki, özü də başa düşür ki, Azərbaycanın razılığı, icazəsi olmadan, ümumiyyətlə, Qarabağda hətta quş da uça bilmir hal-hazırda. Ona görə də bu reallıqla barışmalıdırlar. Azərbaycan hər zaman humanitar misiyanı, humanitar düşüncə tərzini, insanların heç bir əziyyət çəkməməsi fikrini hər zaman ön planda tutmuşdur. Bunu da bütün millətlərə şamil edir. İstər Azərbaycanın digər bölgələrində yaşayan etnik qruplar, amma bu şərtdə ki, dediyimiz kimi, bizim Azərbaycan dövlətinin qanunlarına
qanunlarını qəbul etmiş, vətəndaşlığını qəbul etmiş və o qanunlara uyğun şəkildə yaşayan insanlar üçün heç bir ayrı seçkilik yoxdur. O cümlədən də erməni etnik qrupuna da bu məsələ şamil olur. Əslində biz diqqət yetirsək, Ermənistanın sosial şəbəkələrdə yayılan məlumatlarda yəni acınacaqlı bir vəziyyətdə olduqlarını dilə gətirirlər ki, yəni onlara heç bir humanitar yardımlar olunmur, qaz təchizatı ilə bağlı, amma əslində humanitar xarakterli biz maşınların keçidinin hər şeyini biz görürük. Əgər belə bir şey olsaydı, təbii ki, görüntü deyilən bir şey var, çəkiliş deyilən, onlar çoxdan artıq çəkib bunları sosial şəbəkələr demişdi, belə bir görüntülər də yoxdur. Bir iki faktı sizin nəzərinizə çatdırım. Dünya çempionatının oyunları yayımlanarkən sülh məramlı qüvvələrlə aksiya iştirakçıları birlikdə seyr edir. Bu aksiya iştirakçıları məramından xəbər verir. Azərbaycanın məramından xəbər verir. İkinci məsələ xatirinizdədirsə, görüntülərdə də vardır, təcili yardımla bir xəstə, təcili yardım karetasının keçişinə asanlıqla yol verilməsi və keçilməsi, yol verilməsi deyirkən orada yolun kəsilməsi deyilən bir şey yoxdur. Sadəcə orada aksiya keçirilir. Sülh məramlılar öz düşüncələri baxımından hansı o əsasları gərəklərə göstərib onu addımı atmışlar, onu təbii ki özləri bilir, onun özlərindən soruşmaq lazımdır. Yolun kəsilməsi onlar tərəfindən həyata keçirilmişdir. İndi o hansı baxımdan həyata keçirilmişdir, onu onlara versinlər o sualı. Və iştirakçılar da Volkovu dəvət edərkən elə sualların biri də olacaqdır. Yolu niyə kəsmişsiniz? Əslində, bugün Volkovun artıq gəlməyinə ehtiyac varmı sizə? Yəni, mən düşünürəm ki, Azərbaycan öz mövqeyini vermişdir, bəyan etmişdir. Burada da artıq kimin gəlib gəlməməyi onların özlərini verəcək. Bizim tələblərimiz aydındır. O tələblərə, təbii ki, tələblərə pozitiv reaksiya vermək baxımından gəlməsi onun özünə də yaxşı olar. Nə qərar verəcəklər, o onların öz fikridir. Azərbaycanı bu o qədər də maraqlandırmır. Bizi maraqlandıran, xatirinizdədirsə, Qarabağ prosesi başlayarkən əslində ermənilərin irəli sürdükləri müəyyən bir mənfi fikirlərə, konstitusiyon quruluşunun dəyişilməsi istiqamətində atdığı addımlara Azərbaycan öz sivil etirazını bildirmişdi Qarabağ münaqişəsi başlayan ilk zamanlarda. Aqambekyanın müraciətini nəzərdə tutun, onun Le Monde qəzetinə verdiyi müsahibədən tutmuş, sonraki proseslərdə. Ancaq nə zaman ki ekosit addımları atılmağa başlandı, Topxana meşələrinin qırılması və düşünün ki, bunların xislətinə baxın, bu üstündən 30 il keçəndən sonra. Kanaker Aluminium Zavodunun filialını yaratmaq istəyirdilər, o qırılmış ağacların yerində 88-ci ildə. Və o zaman Topxana harayı ilə insanlarımız meydana axışdı və Qarabağ uğrunda bizim hərəkatımız çox mötəşəm bir mərhələyə daxil oldu. Sonraki mərhələdə biz indi üzərindən illər keçəndən sonra biz yenə də həmin mənzərəni şahidik. Bu zaman isə yenə də, yəni bütün bunu onu göstərir ki, ermənilər nə deməklərindən asılı olmayaraq hər zaman o bölgənin təbiətinə bir yabancı bir ruh şəklində daxil olmuş və o cürdə münasibət göstərmişlər. Mən sadəcə bir insan olaraq özümə sual verirəm. Bizim hansı birimiz öz bağımızın, bağçamızın, hətta onun tərkibində o torpağın altında nə olursa olsun dağıdılmasından razı olaraq. Onu çox ehtiyatla, çox səliqə ilə rəftar edərik. Amma təbii ki, özümüzün olmayan şeylər, özümüzün olmadığı mülkiyyətdə normal insan əslində orada da normal rəftar etməlidir. Ancaq indi anormal insanlar da bu cür vəhşi münasibət göstərirlər və cəmiyyətin də reaksiyası ona adekvatdır. İkinci məsələyə başqa prizmadan yanaşsaq ki, ermənilər hansı istiqamətdə su istifadə etməyə çalışırlar. Su istifadə halları çoxdur və bəzən də zamanında bizim addımlar atmağımız çox önəmlidir. Çünki bu bir qədər də yəni özümüzə qarşı gələcəkdə müəyyən bir problemlərin meydana çıxmasının qarşısını alması istiqamətində Azərbaycan hökuməti addımlar atır. Dediyimiz kimi, özlərini humanitar fəlakətlə qarşı-qarşıya qaldıqlarını bəyan edirlər. Bu istiqamətdə həm Avropa Birliyi ölkələrinə, həm Birləşmiş Ştatlara və özlərini himayə edən müxtəlif qruplar vasitəsində çıxışı təmin edirlər. Bu arada fürsətdən istifadə edərək Rusiya sülh məramlılarının hansısa bir mandatının verilməsi istiqamətində Qarabağda yaşayan ermənilər özlərini o
orada yaşayan toplumun nümayəndəsi kimi təqdim edən şəxslər, bilirsiniz isə Aray Kartunyan, istərsə də Babayan özlərini müxtəlif cür adlandıran bu iki şəxs artıq Fransada bu istiqamətdə müəyyən kulis arxası fikirlərə, düşüncələrə və yaxud fikir alış-verişinə başlamışlar. Təbii ki, bunların heç birinin gələcəkdə uğur qazanmaq şansı yoxdur, amma düşmən hər zaman düşməndir, hər zaman məkirindən ehtiyatlı olmaq lazımdır. Sonraki məsələlərə baxdıqda Amerika Kongresində müraciət, müəyyən kongresmenlərin bu istiqamətdə bəyanat verilməsi və təəssüf doğuran hal bundan ibarətdir ki, Azərbaycanla çox yaxşı münasibəti olan bəzi ölkələrin sanki heç bir şeyi anlamadıqları şəklində bəyanatlarının bir şahidi oluruq. Buna da müvafiq şəkildə reaksiya verilir. Və bu reaksiyanı verməklə yanaşı Azərbaycan ictimaiyyəti də təbii ki, daha mütəşəkkil şəkildə, daha öz haqlı fikirlərini doğru, dürüst çatdırmaq istiqamətində mümkün olan bütün adımları atırlar. Aydındır. Müşik müəllim, əslində bu bəzi qüvvələrin bu aksiyaya başqa don geyindirməsi məsələsinə də diqqət çəkdiniz siz də. Bu Azərbaycanın daxilində olan, öz ərazisində olan bir aksiyadır. Bunda heç kəsə dəxli yoxdur. Bəs bugün bu xarici qüvvələrin bax bu məsələyə belə deyək ki, ikili standartlardan yanaşmasının məqsədi nədir? Burada biz bu prosesdə bir neçə qüvvələri doğru düzgün müəyyən edib analiz etməliyik. Bu qüvvələr Azərbaycan xalqı, Azərbaycan dövləti, Azərbaycan ictimai fəallarının mövqeyi bir. İkinci, Qarabağda yaşayan müəyyən qruplar və Ermənistanın mövqeyi iki. Üçüncü mövqe Rusiyanın mövqeyi üç. Dördüncü mövqe Qərbin mövqeyi. Yəni biz burada dörtlü bir mövqeyin şahidi oluruq və bu mövqeyin içərisində təbii ki, Azərbaycan istər beynəlxalq hüquq normalarına, istərsə də digər bütün ümumi qəbul olunmuş normalara uyğun şəkildə mövqeyi aydındır. Ancaq digər qüvvələrin müxtəlif maraqları və müxtəlif mövqeləri var. Ermənistan və erməni qüvvələri, erməni şəxsləri, erməni milliyyətindən olan şəxslər, istər Qarabağda yaşayan, istərsə də Ermənistanda müəyyən bir siyasi axıma malik olan şəxslər bu prosesdə bulanıq suda öz balıqlarını tutmağa çalışırlar. Bu balıq da nədən ibarətdir? Yəni, mümkün olduğu qədər Qarabağın probleminin sanki gündəmdə tutulmaq istiqamətində, əslində bizim Cənab Prezidentin qeyd etdiyi kimi həll olmuş bir problemin sanki həll olmadığı istiqamətində fikirlər formalaşdırmağa, özlərinin məzlumluğunu hər zaman ön plana çıxartmağa və bu arada mümkün olduqca özlərinə yeni bir sahib tapmaq arayışındadırlar. Mən sığınacaq normal insani bir keyfiyyətdir, amma sahib tapmaq fikrini mən bu cür ifadə eləməyə çalışıram. Çünki bir sizdə də hər zaman hansısa bir güclünün yanında və güclüdən suistifadə edərək öz mənafeyini irəli keçirmək. İndi bu ilk vaxtlar, əvvəlki vaxtlar Rusiya idi. İndi Rusiyanın bir qədər ayağının birlədiyini görüb başqa bir sahib arayışındadır. Əslində bu dəfələrlə Rusiyaya qarşı onların belə deyək ki, zərbəsidir. Rusiya bu birinci dəfə. Sovetlər zamanından və yaxud Çar Rusiyası zamanından baxsaq, daim belə dayanıqsız bir mövqədə olan bir xalq nümayəndələrini görmüşük biz və yaxud o siyasi nümayəndələrini biz görmüşük. Qərbin yanaşmasında da çox ziddiyyətli məqamlar vardır. Azərbaycanın ərazi bütövlüyü qəbul olunur, amma onun qəbul olunma bəyanlarının arxasında bəzən elə işlər çevrilir ki, bu da müvafiq suallar doğrulur. Yəni, Ukraynada bir mövqə qoyulur ortalığa, Qarabağda başqa bir mövqə qoyulur ortalığa, yəni söhbət Azərbaycanın haqlı davası olduqda isə tamamilə başqa bir müşahidənin şahidi oluruq. Amma biz bu prosesin içərisində Azərbaycanın və onun haqlı davasına sahib duran ölkələrin mövqeyinin daha güclü olduğunu müşahidə edirik. Təbii ki, burada isə biz yenə də hər zaman dediyimiz kimi o məkirli düşmənin hər bir addım atmağa qadir olması fikrini də heç bir zaman yadımızdan çıxartmamalı. Fransanın bu məsələyə, belə deyək ki, erməni pərəst mövqədən çıxış etməyə təbii ki, məlum məsələdir ki, Fransada keçirilən seçkilərdə özlərinə belə arxa dayaq axtarılır, elə deyilmi? Həm arxa dayaq axtarılır, həm də Fransa özü də Qafqazdakı proseslərdən sanki geri qaldığının qorxusunu yaşayan bir profil çizir. Və bu profil ondan ibarətdir ki, mümkün olduğu qədər, yəni bir prosesə daxil olmağın
sivil metodları vardır. O sivil metodlar qarşılıqlı münasibətlər, faydalı əməkdaşlıq, bir də ara qarışdıraraq daxil olmaq. Yəni biz Fransanın indiki iktidar nümayəndələrinin, indiki establishmentinin bu istiqaməti seçdiyinə şahid oluruq. Burada da dediyiniz kimi həm seçkilərdə Macron və ona dəstək verən siyasi qüvvələrin bir siyasi xal qazanmaq fikrini görürük, düşüncəsini görürük. Həmçinin də dediyimiz kimi Fransada kifayət qədər böyük dövlətdir və onun da o dövləti maraqlarının sanki normal qapıdan keçid yox, arxa qapıdan keçidə meyllənməsinə şahid olur. Bu da utanç verici bir yanaşmadır. Çünki biz əgər Fransa bu qədər obyektivdirsə, bu qədər insanların hüquqlarının qorunması istiqamətində çalışan dövlətdirsə, o zaman Korsikalıların hüquqlarını niyə müdafiə etmir? O zaman İspaniyada, bilirsiniz, Avropanın müxtəlif yerlərində biz bura Belçikanı da aid eləyə bilərik, bura İspaniyanı aid eləyə bilərik, bura elə İsveçrənin özünü aid eləyə bilərik, biz ki, kantonlar şəklindədir. Kifayət qədər üstü qaysaqlanmış problemlərin olduğunu şahid edirik biz. Və bir neçə il bundan öncə İspaniyanın Bask bölgəsindəki Bask separatizminin hansı fikirlərə, hansı proseslərə gətirib çıxartdığını biz şahid olduq. Hətta orada bir muxtariyyətə bənzər bir qurumun daha da irəli funksiyalar əldə etməsi, hətta onun bir lideri vardı, Puigdemont, onun həbsinə qədər müəyyən bir qərarların çıxarılmasına şahid olduq. O zaman biz çox məntiqli bir sual verdik. Özünüzə rəva görmədiyini, başqasına necə rəva görürsünüz? Yəni, özünüzə rəva görməyəcək. Burada yenə də biz həmin o yanaşmanın şahid oluruq. Yaxşı terörist, pis terörist. Mənim separatçım, sənin separatçın. O yaxşıdır, o separatçı yaxşıdır, bu separatçı pisdir. Yəni, konkret olaraq bir mövqənin şahidi olmuruq. İkili standartlar hər zaman olduğu kimi tətbiq olunur. Xüsusən də müsəlman, şərq dövlətlərinə və Azərbaycana qarşı da hər zaman bu ikili standartların sahibi olmuşuq. Əgər bu qədər humanitar fəlakəti qoymamağa çalışan dövlətlərdirsə və yaxud siyasi qüvvələrdirsə, o zaman 1 milyon insan yurdundan, yuvasından didərgin olub çadırlarda yaşayanda bu insanlar aradaydı. Bizim bu maddi mədəniyyət abidələrimiz darmadağın olunanda bu Avropa və yaxud haradaydılar? Görmürdülər. Sanki bunlar görmürdü. Yaxşı, indi bir sualda, məntiqli bir sualda meydana çıxır. Əgər koridorsa, yolsa, Azərbaycan nəinki yolu təmin edib, hətta onu yüksək səviyyədə quraraq, yaradaraq vermiş həmin bu qüvvələrin, yəni erməni əhalisinin istifadəsi üçün vermişdir. O zaman Zəngəzur yolunun açılması, Zəngəzur koridorunun verilməsi istiqamətində bu insanlar blokadada olan Naxçıvana bu öz o humanitar və gözəl ideyalarını, gözəl duyğularını niyə bildirmirlər? Bu suallar da cavabı olmayan suallardır. Təşəkkür edirik Müşfiq müəllim. Ətraflı müzakirələrə görə bir daha sizə öz minnətdarlığımızı bildiririk. Çox sağ olun. Çox sağ olun və mən bu istiqamətdə fəaliyyət göstərən bizim fəallarımıza da öz minnətdarlığımı bildirirəm və onlara uğurlar arzulayıram. İnşallah bu mübarizə istədiyimiz kimi yekunlaşar. İnşallah. Təşəkkürlər. Sağ olun. Belə əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, bu gündə daha bir verilişimizin sonuna gəldiyi xatırladaq ki, ölkə gündəmini Milli Məclisin deputatı Müşfiq Məmmədli ilə müzakirə etdik. Sağ olun əziz tamaşaçılar. Gələn görüşlərə dək.